1990-cı ildə qanlı yanvar gününü həm faciə, həm də qəhrəmanlıq səhifəsi kimi açır. Milli Cəhbə Partiyasının nəzdində fəaliyyət göstərən İctimai Fikir Akademiyası 20 yanvar şəhidlərinin anım günü ilə bağlı tədbir keçirib. Tədbirdə ilk öncə Azərbaycan Respublikasının dövlət himni səsləndirilib. Daha sonra şəhidlərimizin əziz xatirəsi bir dəqiqəli sükutla yad edilib. Anım mərasimində Milli Cəhbə Partiyasının sədri Razı Nurullayev, partiyanın rəhbər heyəti və üzvləri, şəhid ailələri, vətən müharibəsi iştirakçıları iştirak ediblər. Tədbirdə 20 yanvar faciəsi zamanı Azərbaycan xalqının göstərdiyi qəhrəmanlıq salnaməsindən bəhs edildi. Azərbaycan xalqı 1990-cı ildə qanlı yanvar gününü həm faciə, həm də qəhrəmanlıq səhifəsi kimi açır. Məhz bugün uzun illər Sovet İmperiyasının əsarətində yaşayan xalq azadlıq səsini ucaldaraq öz şanlı tarixini yazdı. Həmin hadisələrdə mənim ailəmin də heç kəsdən fərqlənməyən bir şəhid olan bir Azərbaycan gənci İlham da şəhid olmuşdur. Mən bütün şəhid ailələrimizə, burada oturan analara, hamınızın qarşısında bacılar, qardaşlar, baş əyirəm. Mən konkret faktlarla, konkret sənədlərlə sübut etməyə hər bir an, hər zaman hazıram. Qarabağ probleminin başlaması, bir neçə kəlmə, 20 yanvarın başlaması istəyərdim bu barədə bir neçə kəlmə danışım. İlk dəfə 1987-ci il 19 oktyabrda Ermənistanın paytaxtı Yerevan şəhərində ekologiyanın güya çirklənməsi ilə bağlı bir tədbir keçirildi. Və həmin tədbirdə ilk dəfə Miatsum sədaları səslənməyə başladı. Və ilk Qarabağın Ermənistana birlənməşi şüarları orada səsləndi. Şəhid adı birdir. Şəhidlər vətənin azadlığı uğrunda, torpaqlarımızın azadlığı uğrunda canlarını fəda veriblər. Biri düşmənlə döyüşdə, biri düşmənin xəyanəti nəticəsində, o biri digər vəziyyətlərdə. Hamısı bizim üçün şəhidlərdir. Və bütün şəhidlərimizə Allahdan rəhmət diləyirəm, ruhları şad olsun. Oğlanlarımız var ki, balaların göz yaşı qoydu. Nənə hansısa bir balalar rahat yaşasın deyə. Gənc nəsil yaxşı böyüsün deyə. Bunları yaddan çıxartmaq lazım deyil. Biz Azərbaycan qanı daşıyırıqsa, Azərbaycan torpağında gəziriksə, bunu birinci şəhidlərimizə borçluyuq. Ən birinci, nə icra başçısı, nə canım sadəsi, hansısa bir nümayəndəyə yox. Birinci icra başçısına zədə yox, ən birinci şəhid ailəsinə, şəhidimizə borçluyuq. Bunu yaddan çıxartmaq lazım deyil. Kiməsə bir günləri mən qaziyəm deyə gedib, kiməsə mən yaltaqlıq eləyəcəmsə, mən qazi yox, üzr istəm, onda hansısa bir insanım. Qazi kiməsə yaltaqlıq eləməli deyil, yəni nə də şəhid ailəsi kiməsə yaltaqlıq eləməli deyil. Üzr istəm, İfadəmə görə, mən bəzi şəhid analar görəm, bəzi şəhid ailələr görəm ki, məsəl üçün gedir bəzi şeylər, utanıram mən Allah'ın da olsun. Qazilər görəm bəzi şeylər, onları o vəziyyətə salmaq da lazım deyil.